Avstraliyalı alim epitemoloji məsələlər üzrə baş mütəxəssis Jin Hilton COVID-19 əleyhinə peyvəndin yaradılmasının mümkün olmadığını bildirib. Bir qaz oxu istinadən xəbər verir ki, onun sözlərinə əsasən dünyada başqa koronaviruslara qarşı heç vaxt uğurlu peyvənd yaradılmayıb. Alim bildirib ki, 40 il ərzində dünyada Koronavirusdan 32 milyon insanın ölməsinə baxmayaraq, bu virusa qarşı peyvənd hələ də mövcud deyil. Mütəxəssis qeyd edib ki, pandemiyaya son qoymaq üçün səhiyyə sistemi peyvəndin hazırlanmasına güvənməyərək bir planı hazırlamalıdır.